Fordbay, xoş gəltdik. Xoş gəltdik. Yəni, gözlənilmədən dünənlərimizdən tibin, daha doğrusu, tam müdafiədən proqlorun vəsadəti ilə siz hazırlıqdasınız. Necə dəyərləndirirsiniz? Bu necə oldu? Gözlənənlə idi, gözlənənlən deyildi. Ümumiyyətlə inanmağınız gəlirmi? Təcəhxan bay, ilk öncə həbsdə olduğumuz müddətdə Bizim müdafiəmizdə əməyi olan, bu istiqamətdə çalışan hər kəsə təşəkkürümüzü bildiririk və mən e, xüsusi izolyasiya şəraitində saxlandığıma görə açıqça çox e, məlumatım yox idi hadisələrin qızğın vaxtı. Ancaq e, sonradan e, vəkil vasitəsilə Fəhrəddin bəy vasitəsilə və indi çıxandan sonra e, öyrəndim ki, e, mən həbsdə olan müddətdə e, mənnə bağlı yaranmış o kritik durumda cəmiyyətin çox fəal müdafiəsi olubdu. Hüquq müdafiəçiləri, ictimai-siyasi fəallar tərəfindən sosial şəbəkələrdə geniş müdafiə kampaniyası təşkil edildi. Artıq mən o zaman həbs olundum ki, bu gözlənilən idi. Çünki Xalq Cəfəsinə qarşı başlanmış repressiya dalğasında mən öz növbəmi gözləyirdim ki, mənim növbəmə zaman çatacaq. Ancaq azadlığa çıxmam deyim ki, gözlənilməz oldu. Yəni ə mən qətiyyən gözləmirdim ki, bu tezliklə azadlığa çıxaq çünki işin miqyası böyük idi. 36 nəfər həbs olunmuşdu. Böyük bir hayköy e, e, kampaniyası yaradılmışdı, ajitataj yaradılmışdı. E, sanki bir dövlət çevrilməsi həyata keçirilmiş kimi bir e, fon yaradılmışdı və buna e, və bilirsiniz ki, xeyli sayda bizə cinayət məcəlləsinin maddələri ilə ittiham irəli sürülüb. Ona görə də bu işin, işin xarakterini nəzərə alaraq gözləmirdim açıq, yəni azadlığa çıxacağımızı gözləmirdim. Nəinki mən özümü gözləmirdim. Eyni zamanda bilirsiniz ki, bu gün 21 nəfər azadlığa çıxıb. Yəni bu tərkibdə, bu geniş e, belə deyək də e, miqyasda insanların azadlığa buraxılacağını gözləmirdim. Ona görə mənim üçün açıq e, sürpriz oldu və e, hesab edirəm ki, əslində bu doğru qərar, doğru qərardır. Çünki bu həbsin ə, hər hansı bu həbs əgər ə, həyata davam elətdirilsəydi bu proses bunun ə, siyasi perspektivi, hüquq perspektivi də yox idi. Ə, əksinə bu ə, hakimiyyətin özü üçün də əlavə bir problemlər yaradaca idi. Çünki bu geniş miqyaslı, belə bir geniş miqyaslı bir həbs hakimiyyətə qarşı beynəlxalq təzyiqlərin, həm daxili ictimai rəyin etirazlarının ə, ifadə olunmasını, həm də beynəlxalq ictimai ə təcili ictimai rəyin təciliyin yaranması üçün göstərilməsi üçün e, ciddi əsas yaratmış olacaqdı. Ona görə də hesab edirəm ki, əslində e, Qarabağla bağlı, Qarabağla bağlı indiki e, ictimai əhval-ruhiyyə fonunda Qarabağlı yaranmış hazır ki, e, atmosferdə məs Qarabağ məhbuslarının azadlığa buraxılması ən doğru addım idi və təbii ki, e, bu, biz bayaq e, e, azadlığa çıxarkən e, öz aramızda da bir e, söhbətləşmə e, xeyli zaman oldu ki, bir dərtdləşdik, söhbətləşdik. Çünki e, baxmayaraq ki, hamımız həbsdə idi, ancaq bir-birimizi görmürdük, həbsdə olan e, cəfəçi dostlarımız biz xeyli də söhbətləşmə imkanı oldu və ümumi rəy bundan ibarət ki, bizim üçün, yəni cəfəçilər üçün heç nə dəyişməyib, yenə qaldığımız yerdən davam edəcəyik və ümid ifadə rəyi yüksəkdir və hesab edirəm ki, bu proses həm də Xalq cəbhəsinin bir növ növbəti bir imtahanı oldu və Xalq cəbhəsi Allah şükür ki, bu imtahandan da üzaq çıxdı. Həm Xalq cəbhəsi bu həbsdən sonra mövqeyində hər hansı belə deyək, zəifləmə, tərəddüd yaranmamadı. Yəni siyasi repressiyalar, siyasi əbisslər bu təşkilatın mövqeyinə, siyasi kursuna hər hansı təsir göstərmir. Eyni zamanda həbs olunmuş cəbhəçilərin də mövqeyinə, hər hansı baxışına, siyasi proseslərə yanaşmasına münasibətinə hər hansı təsir göstərmir. Və hesab edirəm ki bundan sonra biz artıq e, yəni öz e, partiyanın fəaliyyətində, yəni azadlığa çıxmış cəfənin e, faal funksionerləridir onların əksəriyyəti, yenə də öz əvvəlki fəaliyyətimizi davam etdirəcək və yenə də cəmiyyətimizlə faal sıx dialoq şəraitində, ünsiyyət şəraitində öz işimizi quracağıq. Fod bəy, siz sonuncu həbs olunanlardansınız. Yəni müəyyən qədər siz azadlıqda olanda artıq o həbs olunanları bilirdiniz, motivi bilirdiniz və vəhyənə qədər prosesdən xəbərdar idiniz. Bəli. Siz həbs olundandan nəләр baş verdi? Sizə hansı e, o, qondarma ittihamları irəli sürdülər? Yəni bildiyimiz kimi siz həbs olundandan sonra siz sizin həbs qəti imkan tədbiri seçiləndə əlavə bir 278-ci maddədə var idi. Bununla bağlı. E, deməli bizim e, həbs olunmağımız e, həyatət keçirilən e, və həbs dalğasının kulminasiyə nöqtəsi hesab olunurdu və açıq gözlənilirdi ki, məndən sonra artıq yəni bu içəridə də bizə ifadə olunurdu ki, Əli Kərimlinin həbsi gözlənir. Yəni bu artıq belə geniş miqyaslı bir həbs idi və əslində siyasi müxalifəti bitirmək məqsədi daşıyan bir həbs idi və bilirsiniz ki, məndən Məmməd İbrahimə 278-ci maddə ilə ittiham irəli sürülmüşdü, həm də bu artıq belə deyildi ə ağır cəza xanksiyası nəzərdə tutulurdu. Dövlət çevriləşəy, hakimiyyət orqanlarının zəbtə olunmasını nəzərdə tutur həmin maddə və bu onu göstərirdi ki, konkret olaraq müxalifətin, yəni bu cür ağır ittiham irəli sürülməklə müxalifətə qarşı ə müxalifətin belə deyilir, de, faal siyasi fəaliyyətinə bir nöqtə qoymaq, onu repressiya ilə bitirmək niyyəti vardı. Ancaq təbii ki, istintaqın gedişində bu istiqamətdə hər hansı qondarma da olsa, dəlil üzə çıxartmaq mümkün olmadı və istintaqın gedişi də aydın sübut etdi ki, bütün təzyiqlərə baxmayaraq, o sıxma boğmalara baxmayaraq ə, hər hansı ortuya bu irəli sürülmüş ittihamı əsaslı göstərəcək arqumentlə əştirildəcək hər hansı e, belə deyildi arqument çıxmadı ortaya. Hər hansı əsas ə, tapılmadı və cəfətçilərin ifadələrində də istintaqa verdiyi ifadələrdə də hər hansı bu ittihamı e, belə deyək də doğruluğu təsdiq edəcək nüansı olmadı. Və bundan sonra bəlli oldu ki, e, e, eyni zamanda aydın oldu ki, bu e, repressiya dalğası dərinləşərsə, daha da genişlənərsə bu hüquslu ələkənin o həbs məsələsi həmin dövrdə TTS hallanırdı. Bu artıq ə, Azərbaycan üçün xoş olmayan, Azərbaycan hökuməti üçün xoş olmayan nəticələr doğuracaqdır. Ona görə məncə hökumət artıq son anda dayandı. Son anda dayandı və bir, bir siyasi qərar oldu dayanmaqla bağlı və bundan sonra artıq iş biz növ, siyasi əhəmiyyətini itirdi və ortada hər hansı arqumentinin olmaması, hətta qondarma bir e, belə deyək də əsasların quraşdırmağın mümkün olmaması üzündən bəli oldu ki, əgər bu repressiya e, belə deyirəm sona qədər davamlı elətdiriləcəksə, tamamilə bu e, qondarma bir ittiham xarakteri daşıyacaq. Yəni tamamilə qurama bir e, görüntü daşıyacaqdır və e, xüsusilə bir məqamda nəzərə alınmaq lazımdır ki, E, torpaqların xeyl işğalda olan torpaqlarımızın e, xeyl hissəsinin azad olunması Qarabağla bağlı cəmiyyətdə yaranmış o güclü əfəloriya milli həmrəylik fonunda məs e, Qarabağna e, düşmənin e, istilasına, işğalçı addımlarına etiraz üçün meydanə çıxmış insanlara qarşı bu cür e, qondarma ittihamın irəli sürülməsi e, cəmiyyətdə birmənalı qarşılanmayacaq. Əksinə bu hakimətin özünə ziyan gətirər çünki e, məs indiki o e, Milli həmrəylik fonunda e, artıq siyasi rəqiblərin yenidən e, e, özləri Qarabağa görə siyasi rəqiblərin cəzalandırılması hakimiyyətin özünün imicinə, belə deyək də, əldə etdiyi nüfuzuna xələl gətirə bilər, e, reytinqinə e, mənfi təsir göstərə bilər. Ona görə məndə e, bu işin həm e, siyasi baxımdan qiymətləndirdilər ki, indiki şəraitdə bu uyğun deyil və 1-nizamlı hüquq əsaslarının olmamasına görə məncə hakimət e, doğru qərar verdi ki, bu məsələni e, uzatmağın, yəni davam elətdirməyin mənası yoxdur. Ona görə də e, əslində bizim azadlığa çıxmağımız da siyasi qərarla oldu və bu işin perspektivsizliyi əsas götürülərək o siyasi qərar verildi ki, bəli, bu Qarabağ məhbuslarının azadlığa buraxılması e, istiqamətində addım atılması. O baxımdan hesab edirəm ki, doğru addım idi. Yəni bu e, məhbusların azadlığa buraxılması Əvvəldə qeyd etdim ki, siz izolyasiyada qalmışsınız. Yəni Bəli. digər məhbuslardan təzrid olunmusunuz. Bunun səbəbi nə idi? Bu barədə qısaca. Açığı mən bilirsiniz necədir. Mənim özümə də maraqlı və qəribə gələn nüans idi. Xüsusilə o izolyasiya şəraitində hər hansı ünsiyyətin üçüncü şət ünsiyyət imkanı məhdudlaşdırılmışdı. O cümlədən danışıq məsələsi əslində məhdudiyyət qoyulmuşdu. Hətta bilirsiniz indi cəmiyyətimizdə bəlli bir məsələ vəkillə bağlı ciddi problem yaranmışdı. Yəni mən açıq bu ə, yəni bu izolyasiyanı həyata keçirənlər, bu planı həyata keçirənlərə gördüyüm motiv onlara bəllidir ki, bunlar niyə belə edirlər. Yəni mənim özüm tərəfimdən bunun hər hansı bir izahı tapmaq çətindir, çünki bunun mantiqi bir izahı yoxdur ki, bu qədər ajitasiya yaratmaq, bu qədər tədqiq bir insanın ətrafında o qlaf yaratmağın məqsədi nədir? deyib. Da ki güya onsuz da mənim vəkilim deyir ki, Fəxrəddin bəy prosesə qoşuldu. Ondan qabaq Bəhrüz bəyin qoşulmasında tutaq ki, hansı problem çıxa bilərdi ortaya. Yəni qayıdaq ora. Fərsidni Bəhrüz Bayramovdan imtina etdi. Bəli. Buna əsas səbəb var idimi və ya da işləməklə bağlı o vaxt müəyyən məlumatlar yanlışdı? Bəli olar doğru idi. Bəli, isə. mən qısaca onu qeyd edim ki, məlumatların bir qismi doğru idi və yəni bu mənim iradəmdən kənar olaraq bu məsələ baş verdi və mən hesab etdim ki, həmin dövrdə Bəhluz bəyin bu prosesdə olması nə qarşılıq olaraq o, o yarana biləcək vəziyyətə görə dəymir. Yəni bunu bir qədər təxirə salmaq olaram. Çünki mən Bəhruz bəyə təşəkkür elədim və bildirdim ki, məhkəmədə o vəkilliyin davam etdirə bilər. Ancaq sonra da mən Bəhruz bəyi, yəni digər vəkil vasitəsilə dəvət elədim ki, gəlib bu prosesə qoşulsun. Yəni həmin dövrdə yəni açıq ələ bir vəziyyət yaranmışdı ki, Bəhruz bəyin bu prosesdə iştirak etməsi lüzumsuz bir problemlərin yaranmasına gətirib çıxardı və mən hesab edirəm ki, buna ehtiyac yoxdur. Ona görə də Fəruz bəy müvəqqəti olaraq bu prosesdən kənarda dursa yaxşıdır və o da tam anlaşlaqla qarşıladı. Və hesab edirəm ki, yəni mən çalışacağam ki, bundan sonrakı prosesdə, yəni bu proses bilirsiniz ki, davam edir. Biz evdustaqlığına buraxılmışıq, qarşıda məhkəmə prosesi var və Bəhruz bəy mənim vəkilim kimi çalışacağını, iştirak edəcəyini Fərhaddin bəyi ilə birgə. Yəni mənim tərəfindən nə Bəhruz bəyin, nə digər vəkillərin bu prosesdə iştirakına hər hansı problem yoxdur. Əslində bu arzuolunandır. Yəni məntiqlə götürəndə mənim hüquqlarımı müdafiə edəcək vəkilimin bu prosesə iştirakı mənim maraqlarıma uyğundur, mənim istəyimə uyğundur. O baxımdan yəni bu mənim ə beləlikdə bir istəyimlə baş verilmir məsələ deyildi. İşlənzə ilə bağlı qısaca. Bu məsələ mən çıxandan sonra çünki mən bilmirdim ki, bununla bağlı məlumatlar artıq çıxıbdı. Bu çox təəssüf ki, çox təəssüf ki, bu xoşa gəlməz hallar olubdu və mənim həbsolduğum üç günlərdə olubdu və mən açığı yəni indiki o belədir Qarabağla bağlı yaranmış o indiki Apava şəhərinin məsələsinin üzərində xüsusi durmağa ə, lüzum ə, görmürəm. İndi məyə bizim məsləhətləşmələrimiz olacaqdır. Lazım gələrsə yəni məhkəmədə bu məsələlərinə biz toxunacağıq. Ancaq yəni təəssüf ki, bu cür hallar baş vermişdi və yəni ə, bunu ə, ə, heç bir nəticəsi də olmadı. Yəni bizim bu nöqteyəmizə münasibətlər, nə bizim bu davranışlarımıza münasibətdə bunların bu cür fiziki zorakılığın hər hansı təsiri nəticəsi olmadı və biz üçün bu heç bir əhmiyyət daşımayan məsələdir bu cür addımlar. Yəni e, təvazökürdən uzaq olsa da yanan proseslərin əvvəldən içində idi. Vəkil sizinlə görüşəndə bir ifadə işlətmişdi. Yəqin ki, siz ona dikte etmişdiniz. Bu belə çıxımda da belə dedi. E, Fuad Qəhrəmanlı deyir ki, mən heç bir etraq edici ifadə verməmişəm. Etraq edici ifadə verməmişəm və ittiamları qəbul etməmişəm. Bəli, tə... mən onda bildirdim ki, bu elə e, İşkəndənin bir əlamətidir. Yəni bu işarə edir ki, işgəncə var. Yəni biz bilirik. Təbii ki, təbii ki, ki etraq edici ifadəni ancaq İşkəndə yolu ilə alırlar. Iı, təbii ki, yəni mən vəkillər çatdırdım bu ifadənin ki, yəni bizim tərəfimizdən hər hansı yəni bizim mövqeyimizə, o fəaliyyətimizə uyğun olmayan və ya da qondarma ittihamın istəyin ittihamı təsdiq edəcək hər hansı ifadə verilməyib və verilə də bilməz. Sadcə olaraq bu açığı bizdə cəmiyyətdə bu gün durum elədir ki, siyasi proseslər davam edir, mübarizə prosesi davam edir və mən ayrıca olaraq Əbisu onsuz da çox mərhumiyyətlər çəkmişdir, çox çətinliklərlə üzləşmişdir və ayrıca bu cür məsələlərin qəbul edilməsi mən xüsusən ona görə deyilirəm həm də tərəfdarı deyirəm ki, çünki bu yol hələ davam edir. Yəni biz insanları otaq ki, onu bu yolun o mərhumiyyətlərini, çətinliklərini qəbatmaqla mən hesab edirəm ki, biz Çox şey qazana bilərik. Əksinə biz bu prosesin daha çox o cəlbedici tərəflərinin üzərində durmalıyıq. Bu mübarizənin insanları cazibəyən, bu mübarizənin mənəvi gücünü e, insanlara aşılayan, mənəvi dəyərini çatdıran məqamların üzərində dayanmalıyıq. Nəinki tədqiq da etdik ki, hər hansı bir tədqiq etdik o zoracılıq məsələlərinin üzərində. Ona görə də yəni bu oldu keçdi. İndi bu, təbii ki, mənim e, zaman çərçivəsində məsələlər daha detallı məsələlər üzərində durulacaq, amma bu gün məncə hesab edirəm ki, bu qədər ə kifayətdir və ə, bizim yenəyərim ki, məsələləri ümumiləşdirsək, ümumiləşdirib belə yekunlaşdırmaq olar ki, biz harda qalmışdıq, oradan da yenə yolumuza davam edəcəyik. Sizcə bu məsələ, yəni bu davam etməlidimi? Mən, yəni bundan əvvəl bir çox AxHP rəyasət heyətinin üzvlərlə bizim müsahibələrim olub. Yəni şəxsən Asifə Əli Məmməd İbrahim də zann edillər ki, bu işə xitam verilsə ümumiyyətlə məhkəmədə bu işin məhkəmə istintağı olmasa daha yaxşıdır. Siz necə düşünürsünüz? Təbii ki, bu işə ümumiyyətlə nəinki məhkəmə istintağında, hətta istintağın özünün yekunlaşdığı dövrdə xitam verilməli idi. Çünki istintağın bu gün əldə elədiyi nəticələr onu göstərir ki, bu istintaqda irəli sürülmüş ittihamı təsdiqləyəcək hər hansı bir əsas yoxdur. Yəni Xalq Cəfəsi tərəfindən ə milli məclisin girilməsi ilə bağlı təkcə dövlət orqanlarının zəbt olunması ilə bağlı hər hansı göstəriş verilməyibdir. Ümumiyyətlə xalq cəbhəsi həmin dövrdə bu prosesdə iştirak etməyibdir. Bu Qarabağla bağlı keçirilən həmrəylik görüşündə iştirak edən cəbhətçilər öz fərdi qərarları ilə, fərdi belə deyək, istəkləri ilə bu prosesdə iştirak edir, bir fərd kimi iştirak ediblər, siyasi partiya təmsilçisi olaraq iştirak edə bilməyibl və onların fəaliyyəti xalq cəbhəsi tərəfindən sanksiyaşdırılmıb və koordinasiya olunmuyubdur. İstintağın gedişinə bu açıq aydın üzə çıxdı və hər hansı ona görə də bu iş dövlət nəzarətində olduğu üçün ümumiyyətlə xalq cəfəsinə qarşı bir ittiham irəli sürülsün və bu təsdiq olunmayan da bu sübutu tapılmayan da nə edirlər bunu cəfəçilərin belə deyək də müəyyən qisminin Doğru ki, koordinasiya olunmuş fəaliyyəti kimi təqdim etməyə çalışdı. Partiyanı kənara buraxıb onun cəbhətçilərinin müəyyən qisminin rəhbərliyi altında olan cəbhətçilərin koordinasiya olunmuş fəaliyyəti kimi təqdim etməyə çalışdılar. Məhsəl edirəm ki, bu da təsdiq olunmadı və bununla bağlı hər hansı hüquqi dəlil ortada yoxdur. Ona görə də istintaqın gedişində bu məsələyə xitam verilməli idi artıq. Bir aldadıq istintaqda xitam verilib və məhkəmə prosesində ə, mən hesab edirəm ki, ancaq məhkəmə qərarı ilə bu məsələyə xitam verilməliydi və bu gün cəbhətçilərin daxil olmaqla xalq cəbhəsi rəhbərliyinə daxil olmuş şəxslərin də azadlığa buraxılması və hakimiyyətin bu siyasi qərarı verməsi onunla göstərir ki, hakimiyyət də daxilən bilir ki, burada ə, bütün hallarda, yəni istintaq orqanları tərəfindən irəli sürülən ittihamı təsdiq edəcək hər hansı fəaliyyət motiv yoxdur ən yəni, də xalq cəbhəsi tərəfindən belə bir fəaliyyət planlaşdırılmayıb, cəbhə rəhbərliyinin daxil olan şəxslər tərəfindən belə bir fəaliyyət planlaşdırılmayıb və ona görə də bu məsələyə nöqtə qoyulmalıdı. Əslində bu prosesin davam etdirilməsi artıq Qarabağla bal bayaq qeyd etdiyim kimi, Qarabağla bağlı yaranmış ümumi həmrəylik fonunda o, milli ruhun, milli belə deyək də o azdüş azminin Doğru yüksəyə qalxdığı indiki məqamda məsə Qarabağla bağlı Qarabağla bağlı həmrəyliyə nümayişlətdirmiş insanların siyasi motivlə cəzalandırılması, onlara qarşı siyasi motivdən ittiham irəli sürülməsi bu hakimiyyətin belə deyək də özünü ə, öz imicinə, öz belə deyək də ictimai reputasiyasına mənfi təsir göstərir. Ona görə də hakimiyyət həm də bunu nəzərə alaraq necə ki bu gün məs bu məqamlardan çıxış edəri bizim azadlığa buraxılmamıza razılıq verdi. Eyni zamanda bu məqamdan çıxış edərək məsələyə bir dəfəlik həldən tapmalıdır. Yəni elə çıxmamalıdır ki, biz bir qismini azadlığa buraxdıq, bir qismini cəzalandırdıq. Burda bu fərq etməz. Artıq bir qismini azadlığa buraxılıb, bir qism cəzalandırılsa, bu eyni yenə də həmin belə deyək də qərəzli yanaşmanın, qeyri obyektiv yanaşmanın olması demək olacaqdır. Yəni burada məsələni ayırmaq olmaz ki, Ford azadlığa çıxdı, Məmməd azadlığa çıxdı, ancaq Bülankəslər həbsdə qalıbsa, təkcə bu məsələni sanki gündəmdən çıxarır. Xeyr, gündəmə çıxar, gündəmdən çıxartmır. Sonuncu Qaraqabğ məhbusu azadlığa çıxana qədər bu məsələyə hesab edirəm ki, biz e həll olunmamış qalacaqdır və bunun siyasi mənəvi məsuliyyəti Azərbaycan iqtidarının üzərində qalacaqdır. Ona görə də siyasi məhbusların, məsə Qarabağlı, xüsusilə Qarabağ məhbuslarının azad olunması ilə bağlı qəti qərar verilməlidir və bu məhkəmə hökmü hesab edirəm ki, bizim qarşıda gözlənilən məhkəmə prosesinin nəticəsi bu olmalıdır ki, məs bu cinayət işinə xitan verilməlidir və əsassız həbs olunma ilə bağlı məsə həbs olunan şəxslərə də bəraət verilməlidir. 4-cü sözümüz sayəsində olacaq canlı yayımlar olacaq. Hə. Amma bir məsələyə də qısa da toxunmaq istəyirəm. Son vaxtlar Azərbaycanda baş verən hadisələr, son e, qar Qarabağ müharibəsi, bildiyiniz kimi siz politoloqsuz siyasətçisiniz. Bununla bağlı e, rus qoşunlarının gəlməsi, yəqin ki, bununla bağlı televiziyalarda izləyibsiniz. Bunun münasibətiniz qısaca. Təzəxan bəy, deməli e, açıq etiraf edim ki, e, rəsmi dövlət kanallarının verdiyi məlumatdan başqa bilirsiniz ki, yəni o məlumat almaq imkanımız məhduddur. Hər hansı bir məlumatım yoxdur. Yəni bununla bağlı müxalifətin mövqeyi nədir? İbarətdir. Yanaşması nədir? İbarətdir. Ümumiyyətlə ictimai sektorda olan insanların yanaşması nədir? İbarətdir hər hansı formada məlumatım yoxdur sadəcə ona görə öz fikirlərimi xam formada öz fikirlərimi ifadə etməyə çalışacağam. İndi yeni gəlib evə çıxmışıq məndən sonra siz gəlirsiniz. İndi yəqin ki, qarşıcaq qarşı saatlarda, günlərdə bu bəzi məsələlər ilə indi tanış olacaq, məlumat toplamağa çalışacağam. Sadəcə öz fikirlərimi qısa olaraq qeyd edirəm ki Qarabağla bağlı Azərbaycan ə, ə, Azərbaycanın əldə etdiyi uğurlar doğrunada möhtəşəm idi və Şuşa şəhərinin alınması, bizim işğal olmuş rayonların azad olunması millətimiz adına böyük bir uğur uydu və ə, qələbə idi. Ancaq çox təəssüf ki, çox təəssüf ki, məs bu qələbənin yaratdığı ovqatı məs rus qoşumlarının məs münaqişə bölgəsinə gətirilməsi bir qədər xəlal gətirdi və hesab edirəm ki, bu daha çox burada Rusiya həm də Rusiya bu prosesdən faydalanmağa çalışdı. Qarabağla bağlı müəyyətlə hərbin nəzarəti Rusiyanın artıq bu hərbi nəzarət mexanizmi bir qədər əlindən çıxmışdı. Çünki Ermənistanda hakimiyyət qərb yönümlü bir kurs aparırdı və o işğal olunmuş ərazilərdə Rusiyadan aldığı hərbi texnikalardan, hərbi imkanlara güvənərək özünü daha arxayın aparırdı və bu Rusiya ilə Ermənistan arasında müəyyən gərginlik yaradardı və artıq bu müharibənin nəticəsində bir növ, Ermənistanda paşinyan hakimədir ciddi şəkildə laxlayıb artıq onun perspektiviylə balı nişbin danışmaq mümkün deyil. Eyni zamanda Qarabağda ermənlərin məğlubiyyətə uğraması və rus qoşunlarının bura gəlməsi artıq Ermənistanı Rusiyanın hərbi təsirindən birbaşa aslı vəziyyətə saldı. Yəni Rusiya Qarabağ məsələsi üzərində o Ermənistanın arxayanlığından yaranmış o davranışına görə bir qədər təsirini itirmişdi, öz hərbi təsirini itirmişdi. Ancaq indi Rusiya öz qoşunlarını Laçın dəhlizinə və təmas xəttinə yerləşdirməklə həm Ermənistan üzərində Qarabağ məsələsinə görə öz hərbi təsirini yenidən bərpa etdi. Eyni zamanda Azərbaycanda hərbi iştirakına nail olmaqla öz kontingentini, hərbi kontingentini Azərbaycan da yerləşdirməklə həm də Azərbaycan üzərində hərbi təsir imkanı qazanmış oldu. Qarabağ məsələsində öz hərbi müdaxilə imkanı əldə edə bilmiş oldu. Bu da elə bir perspektiv üçün, istərsə də indiki məqam üçün Azərbaycanın strateji maraqlarına qətiyan uyğun deyil və çox yaxşı olar ki, mən hesab edirəm ki, ən azı bundan sonra o istiqamətdə çalışmaq lazımdır ki, Əgər ə, sülh məramlı qüvvələrin ə, yerləşdirilməsindən ə, söhbət gedirsə, bu bir tərəfli bir ölkənin ə, qüvvələri olmamalıdır. Ə, Qarabağ münaqişəsinin tarixi xronologiyasına baxanda biz görürük ki, Rusiya burada ya açıq tərəf kimi çıxış edib ya da pərdə arxası tərəf kimi çıxış edib və Ermənistanın mövqeyindən çıxış edib. Ermənistan himaya olunub və Qarabağ münaqişəsinin yaradılması ümumiyyətlə Rusiyanın öz hərbi-siyasi mövcudluğunu saxlamaq layihəsinin tərkib hissəsidir. Ona görə də biz məs bu münaqişənin saxlanılmasında maraqlı olan və davam etdirilməsində və bu münaqişə bu vasitəsilə öz hərbi siyasi iştirakını Cənubi Qafqazda saxlama iddiasında marağında olan bir ölkənin bu rus qoşunlarının gəlməsi belə deyək də orada artıq obyektiv davranışa şübhə yaradır. Yəni Rusiya burda neytral mövqe sərgiləməyəcəyinə Azərbaycan ictimaiyyətində bir şübhə yaradır. Ona görə də Azərbaycan hakimiyyətinin bundan sonra məncə çalışmalıdır ki, bu mandat genişləndirilsin. Yəni çox millətli bir mandat modelinə keçmək ehtiyacı var və çox yaxşı olar ki bu sülh vəramların tərkibində ATƏT-in MINUS qrupuna daxil olan ən azı ATƏT-in MINUS qrupuna daxil olan ölkələrin iştiraçı təmin olunsun və eyni zamanda bu BMT mandatı şəklinə vasitəsilə həyata keçirilsin. Yəni bu bir mənalı şəkildə Rusiyanın mandatı ilə Rusiyanın iştiraçı ilə həyata keçirilməsin və mən sizə deyim ki, burada artıq bizim o narahat edən neqativ məqamlar özünü təsdiqləməkdədir. Bu nə deyə ifadə olunur? Artıq Qarabağın Dəcə müəyyən məsələlərla bağlı Rusiya prezidentinin sərəncam verməsi, fərman verməsi ki, orada infrastruktur layihələri ilə bağlı məşğul olsunlar, Rusiya Fövqəladə Nazirliyi burada hansı fəaliyyətləri həyata keçirməklə məşğul olsun. Sanki Rusiya bu məsələnin üzərində bir ağalığı edirmiş kimi özünü aparır. Artıq inisiativ təşəbbüs ondadır. Bütün qərarları sanki Rusiyanın patronajlığı ilə verilmiş kimi bir təəssürat yaranır və bu Rusiyanın yaxın Perspektivdə davranışların Azərbaycanı bölgədəki, məs regiondakı maraqlarına təhdid yarada biləcəyi ilə bağlı narahatlıq yaradır. Ən azı bunu kompensasiya etmək üçün heç olmasa ilkin olaraq biz Türkiyənin, Türkiyənin məs müzakirəni də ki, təmas xəttində, təkcə o monitoring mərkəzində deyil, Azərbaycan ciddi şəkildə çalışmalıdır və Türkiyədə bu istiqamətdə səylər göstərir və Türkiyənin bu səylərinə biz də açıq dəstək verməliyik ki, məs rus hərbi kontingenti ilə yanaşı heç olmasa onu neytralallaşdırmaq üçün Türk cəhərbiçləri də məs sahədə olsunlar. Yəni təmas xəttində Rusiya hərbiçiləri ilə yanaşı heç olmasa Türk cəhərbiçləri də bircə monitorinq xəttini, təmas xəttində iştirak edəcəslər. Yoxsa Türk hərbiçləri ancaq monitorinq mərkəzində olacaqlar, müşahidə şeyi ilə məşğul olacaqlar. Sahəd rusların nəzarətində olacaq. Bu hər zaman provokasiya üçün imkanlar yaradır. Bu hər zaman məsə e, o müzakirə bölgəsində sabitliyin pozulması təhlükəsini yaradır və Azərbaycana təcrid imkanı yaradır Rusiyanın əlində. Ona görə də Azərbaycan özünü bu təcrid imkanından qurtarmaq üçün hesab edirəm ki, ciddi sürətlə, ciddi sürətlə ona çalışılmalıdır ki, çox millətli E, sülh məramlı kontingent münaqişə bölgəsinə yerləşdirilsin. Bu Rusiyanın inisiativindən əhəz çıxarılsın və e, bu artıq bundan sonrakı perspektivdə biz Qarabağ münaqişəsinin ikinci mərhələsindən, yəni ordakı e, Dağlıq Qarabağın statusu məsələsində artıq daha təsirli rol qazanmaq imkanımız olar. E, ancaq indiki şəraitdə hesab edirəm ki, e, məs e, e, bu vəziyyət, yəni Rusiya sülh məramlarının təmas xəttində bir tərəfli olaraq yerləşməsi Azərbaycanın dövlət maraqları üçün, strateji maraqları üçün o qədər də uyğun olmayan bir vəziyyət yaradır. Çox sağ olun. Dediyim kimi, bundan sonra müsahibənin olacağı yüngül keçanlı yayımda bu məsellərə bir də tutulmuşuz. İnşallah tanış olaq məsələlərlə, ondan sonra daha geniş söhbət eləyəcəyik.